Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Yanvarın 8-də saat 01 radələrində Yevlax rayonu Çənlibel qəsəbəsində 1980-ci il təvəllüdlü Anar Tıxadıqovun kəsicici alətlə öldürülməsi barədə polisə məlumat daxil olub. Dinin mətbuat xidmətindən qaynar infoya bildirilib ki, polis əməkdaşları tərəfindən cinayəti törətməkdə şübhəli bilinən onun həmyerlisi 1985-ci il təvəllüdlü Ramin Məmmədov saxlanılaraq istintaqa təhvil verilib. Tərəflər arasında münaqişə şəxsi münasibətlər zəminində baş verib. Sadıqov əvvəllər Yevlax rayon polis şöbəsində polis serjantı kimi xidmət edib. Araşdırmalar davam etdirilir.